Salam, Azərbaycan dilində xəbərlər proqramı Muhammed'in 15.00'a olan buraxılışı efirdədir. Studiyada Leyla Kübarovadır. 32 sağalan və bir yoluxan şəxs. Bu son 24 saatin göstəriciləridir. Artıq ikinci gündür ki, virusa qalib gələn şəxslərin sayı, virusa yoluxan şəxslərin sayını keçir. Koronavirusun yayılması fonunda bugün ölkədə mövcud vəziyyət belədir. COVID-19'un 639 təsdiqlənmiş halı, 349 sağalan şəxs və virustan həyatını itirmiş 11 şəxs. Polisidə 48 şəxsin tədqiqatının cavablarını gözləyirlər. Əksəriyyət Qeyta kəndində təsdiqlənən halların kontaktları və güman olunan kontaktlardır. Qeyd olunan kənddə bu vaxt üçün koronavirusla 4 yoluxma halı qeyd alınıb. Həmçinin Muşevani Dəllər kəndində aşkarlanmış son halların kontaktlarının hərarət mərkəzinə yerləşdirilən 2 pasiyenti və özünü təcrid edən 7 pasiyenti nümunələr də tədqiqat üçün göndərilib. Cavablar gün ərzində məlum olacaq. Polisidə 121 koronavirusa yoluxmanın halı təsdiqlənib. Onlardan 32 nəfər sağalıb, 3 nəfər isə vəfat edib. Özünü təcrid edən şəxslərin sayı 145-ə kimi azalıb. Karantində 96 nəfər qalır. Marnoli laboratoriyasından 8 şübhəli simptoma sahib pasiyentin nümunələrinin cavablarının hamısı mənfidir. Koronavirusa yeni yoluxma halı sərt karantin zonasında təsdiqlənməyib. Buna paralel olaraq, munisipalitetdə ümumi testlərin aparılması sonlanıb. Tətric-Aro rayonunda isə bu vaxt üçün koronavirusa yoluxmanın 54 təsdiqlənmiş halı qeyd alınıb. Munisipalitetdə daha 14 şəxsin cavablarını gözləyirlər. Kaxetinin Lugari laboratoriyasından 97 şəxsin test cavablarını aldılar və onların hamısı mənfidir. 31 vətəndaş özünü təcrid edir. Karantin məkanlarında 531 nəfər qalır. Hərarət mərkəzinə yerləşdirilən şübhəli simptomları olan pasiyentlərdə nümunələrin alınması davam etdirilir. Genişləndirilmiş, yəni məqsədli test çərçivəsində yüksək iş qruplarının yoxlanması davam etdirilir. Kaxeti regionuna Lugari laboratoriyasına 2215 nümunə göndərilib. Bunlardan 855 tibb işçisidir. 12-ci gündür ki, Acarada virusa yoluxma halları qeydə alınmayıb. Laboratoriyaya göndərilən 250 analizdən cavabların hamısı mənfidir. COVID-19'a ilk yoluxma halından bugünə kimi virus 71 şəxsdə təsdiqlənib. Onlardan 45-i sağalıb, ikisi isə dünyasını dəyişib. Tibb müəssisəsinin həkimlərin dediyinə görə ən yaxın zamanda daha 4 pasiyent tərk edəcək. Onların isə təkrar tədqiqat cavablarını gözləyirlər. Kutaisinin yoluxucu xəstəliklər xəstəxanasında müalicəyə daha 3 pasiyent davam edir. Onlardan birinin ilkin nəzarət testi mənfidir və pasiyentin ikinci testinin cavabı da mənfi olarsa, o klinikanı tərk edəcək. Digər pasiyentlərin vəziyyəti stabildir. Klinikada 37 sağalan şəxs var. Bütün ölkə miqyasında son 24 saat ərzində fəvqəladə vəziyyət rejimi və komendant saatının məhdudiyyətlərinin pozulmasına dair 87 yeni fakt müəyyən edilib. Polis komendant saatının pozulması faktı ilə əlaqədar bütün ölkə miqyasında 83 nəfəri cərimələyib. Hüquq mühafizəçilər sərnişinlərin daşınması və avtomobillə hərəkət qaydasının pozulması faktına görə daha 3 nəfəri cərimələyiblər. Bundan əlavə ictimai məkanda 3 nəfərdən artıq insanın bir araya gəlməsi və 2 metrlik sosial məsafənin qorunmaması səbəbilə bir nəfər cərimələnib. Əgər ölkə məhdudiyyətlərin qaldırılması şəraitində də bugünkü mövcud göstəriciləri qoruyub saxlaya bilsə, o zaman pandemiyanın birinci dalğası məğlub edilmiş hesab olunacaq. Bu barədə Tbilisin yoluxucu xəstəliklər xəstəxanasının rəhbəri bildirib. Tengiz Sırçvazə bildirib ki, tətbiq olunan qaydaların qismən yüngülləşdirilməsinə baxmayaraq, vətəndaşlar yenə də ehtiyatlı davranmalıdırlar. Sosial məsafəni qorumalı və gigiyena qaydalarına əməl etməlidirlər. Qanunverici orqanda seçki dəyişikliklərinə dair müzakirələr fövqəladə vəziyyətin başa çatmasından dərhal sonra başladılacaq. Müxalifətdən həm partiyalarının azad edilməsini tələb edirlər. Əksi təqdirdə ola bilsin, dəyişikliklər layihəsi onların dəstəyini görməsin. Hakim partiya üçün isə opponentlərin ittihamları anlaşılmazdır. Seçki modelinə gəldikdə isə bu, mandatların 120-nin 30-a nisbətini, 1%-lik bariyeri və hökumətin formalaşması üçün zəruri 40%-lik bariyeri nəzərdə tutur.
Səhiyyə Nazirliyi stomatoloji müəssisələri monitoringinə başladı. Koronavirusun yayılmasının prevensiyası məqsədilə klinikalar yeni qaydlayına riayət etməli olacaqlar. Stomatoloji müəssisədə pasiyentin termoskriningi və əllərin antiseptik maye ilə dezinfeksiya edilməsi müəssisəyə daxil olandan başlayacaq. Pasiyentin riskinin qiymətləndirilməsi üzrə anketlərin doldurulması stomatoloji kabinetdə və ayaq yollarında bir dəfəlik dəsmalların, dezinfeksiya vasitələrinin mövcud olması personal və pasiyentlər üçün icbari olacaq. Gürcüstan vətəndaşlarının vətənə qayıtması prosesi davam edir. Yaxın gələcəkdə xüsusi reislərin qeyd olunan cədvəllə həyata keçirilməsi planlaşdırılır. Mayın 15-i Amsterdam Tbilisi, mayın 18-i Larnak Tbilisi, mayın 20-si Afina Tbilisi, mayın 22-si Roma Tbilisi. Bu vaxt olan göstəricilər əsasən vətənə 10.698 nəfər qayıdıb. Bu, sizə 15.00 üçün çatdıracağım son xəbəridir. Sizinlə 20.00-a kimi zəulaşıram və xatırladım ki, 24 saat ərzində siz birinci kanalın web platforması, bir TVC-nin Azərbaycan dili bölməsinə Gürcüstanda və dünyada baş verən xəbərlər ilə tanış ola bilərsiniz. Sağ olun, salamat qalın.